İki buydan çıxartma üçün əsasən iki üsul üzərində dayanırlar. Birinci qazma, qazmaçılar üsulu deyirlər ona. Bu nədən ibarətdir? Orijinal maddan sirkulyasiyanı kənarlaşdırır, sonra ağırlaşdırıcı məhlul vurur quyuya. Daha sonra ağırlaşdırıcı məhlul vurur, qaz tam çıxandan sonra. İkinci üsul isə wait and wait metodu. Bunda artıq başlanğıcda ağırlaşdırıcı məhlulla başlayırıq və bütün bir sirkulyasiyanın dövründə tamamilə quyu ağırlaşdırıcı məhlula keçir. Ağırlaşdırıcı məhlul mövzusuna bir geri qayıdan bu. Bu barədə geniş danışmalıyıq. Biz gördük ki, quyudan kik götürdük. Kik götürdüyümüz təqdirdə tənziklərimiz qalxdı. Deyək ki, surface tənzikimiz 500 PSI-dir. O deməkdir ki, artıq bizim cari quyuda yerləşən məhlulun ağırlığı, quyunun balansını saxlamaq kifayət eləmir. Bizə yeni ağırlıqlı məhlul lazımdır. Yeni ağırlıqlı məhlul necə hesablanır? Normalda əvvəl hidrostatikamız deyək ki, məsələn, 10 PPG idisə əvvəl. 10 PPG 0.052 vurulsun TVD götürür 10.000. 5200 PSI kifayət edirdi hidras bottom holda quyunun dibində balansı saxlamadan ötürü. Artıq bu kifayət edəmir, bizim əlavə bir 500 PSI-də üstünə gəlməyimiz lazımdır ki, bunun balansını saxlayır. O zaman yeni hidras tarifə deyək. Bundan da biz geri qaydırıq. Magweight'in, yeni magweight'i, kill magweight'i tapırıq. Kill magweight bərabərdir. Hidrostatikamız bəllidir, yeni hidrostatikamız. Bölünsü 0.052 olsun TV'de. Bu da bərabərdir 10.961 TPG. Gördüyünüz kimi kill magweight bütün hallarda olduğu kimi orijinal magweight'in daha üstü yüksək olmalıdır qiymətçi. Elə də olur. Tələbələr ən çox səhv elədiyi bir şey. Bunu bir gündən sonra iki rəqəmi çevirmək lazımdır. 2 desimal. 96. Bu səhvdir. Niyə görə səhvdir? Siz fərq kalkulyasiyayla 10.96 ilə hesablasaz, yeni hidrostatik tənzikiniz 5700-dən aşağı düşəcək və yenədən balansdan aşağı olacaqsınız. Ona görə qızıl qayda və bunu alan çox insanlar səhv edir, ona görə bütün kalkulyasiyalar hamısı səhv çıxırır orada. Sonuncu rəqəmi, ikinci desimalı, bir üstünə alacaqsınız. Sonraki rəqəm nə olur olsun fərq eləməz. Yəni, bunun düzgün cavabı 10.97-dir. Bu yeni rəqəmdən 5700-dən biraz yuxarı çıxılır, amma bu normaldır, əsas olur ki, aşağıda olmasın. Bu kill magweight-in hesablanması. İndi bizim quyumuz üçün təsəvvür edək ki, biz kick almışıq. Və qazmaçılar üsulu ilə həmin ki, surface-i çıxarılacaq və quyunu boğacaq. Birinci halda kick daxil oldum. İkinci halda
bir startlı sürpülasiya başladı və kick səthə çatıb. Üçüncü halda biz tamamilə qazı və ya kiki çıxartmışıq. Artıq ağırlaşdırıcı məhlulu Hillman Wade'i vurmaq zamanında. Vurmağa başladı və qazma borusunun daxili baltaya qədər doldu. Hillman Wade had beat. Və sonuncu halda quyu artıq tamamilə Hillman'dan dolu. Bunun stadiyalardır, fazalardır. Yəni, normalın fərəlisi metodundan biz bunu belə həyata keçirik. Wait and wait metodunda isə artıq tam başlanmışda biz Hillman'ı vurmağa başlayırıq. Ona da bir arıza baxacaq. Bunu qrafikdə baxaq. Görə nə dəyişiklər olur tərziklərə. Təziblər və stansiyalar deyək. Birinci kiki aldığımız təqdirdə Shutting Drill Pipe Pressure və Shutting Casing Pressure iki təzibimiz var. Biri qazma borusunun daxilindədir, bir də hərləyən fəzadadır. Bu təzibləri qeyd elədik. Və normalda əksər hallarda casing pressure, drill pipe pressure-dən yüksək olur. Bəzi halda bərabər ola bilər. Bu, bəzi hallarda sadəcə qazma borusu, baltanın borusunun daxilində float color olmadı da. İkinci stansiyaya gəldik və biz başlayıq sirkulyasiya eləmək. Təbii ki, sirkulyasiya elədiyimiz zaman biz artıq Shutting Drill Pipe Pressure-la yox. Shutting Drill Pipe Pressure-ın üzərinə APL-ı gəlir, Analog Pressure Loss gəlir və buna deyirik Initial Circulation Pressure. Başlanmış sirkulyasiya təzimimiz. Belə eləyək. Drill Pipe-ın daxilini qırmızı ilə işarə eləyək. Həlqəl fəzanı göylə işarə edir. Bu hər qəfə zəl təzibimizdir başlanmışda. Shutting Casing Pressure. Daxili təzibimiz Drill Pipe'ın təzibi. Statik halda Shutting Drill Pipe Pressure-dir. APL və yaxşı qatlərsədə olduğu kimi APL üzərində gəldi və Initial Circulation Pressure-dan başlayıb. Başladı sirkulyasiya eləməyə. Bu stansiyada çatılan qədər stabil halda gedir. Bir dəyişikliyi yoxdur. İkinci stansiyada da yenə stabil halda gedirik. Artıq Hillman Wade-i vurmağa başlayanda bizim təzyiqimiz ICP-dən FCP-yə inəcək. Bu fərqi izah edəcəyik. FCP nədir, ICP nədir? Və sonda bu fazdan bu fazla qədər də FCP olaraq davam edəcəyik. Hərqəl fəzədə nə baş verir? Qaz yuxarı qalxdıqca bu stansiyaya qədər təzibdə artış baş verir. Linear deyil, burada linear görsənə bilər. Təzibdə artış baş verir. Artıq qaz çöyə çıxmağa başlayanda təzib başlayıb öz aşağı düşür və demək olar ki, ICP-dən biraz kiçik hala düşəcək. Çünki ICP-də bizdə plus şey də var, friction force, friction təzii də var, amma burada ancaq statik. Daha sonra stabil olaraq davam edir, sonra çünki hərqəl fəzədə heç bir dəyişiklik yoxdur, bu davam edəcək, hərqəl fəzədə mayələr eynidir.
Və sonda həlqəli fəzər təzyiqi sıfıra düşməlidir. Əgər bu sıfıra düşməzsə, o zaman bizdə bu ilə hələ də kik var deməkdir. Okey. Açıqı eksik bir mövzuna görə. Teşekkür ederim. SCR. Slow circulating rate kısa olarak bu nedir ve neyden ibaret ve ne zaman götürür? Götürme ardıcılığı her şifte gelende götürülür. Müəyyən bir 500 fit, 1000 fit qazanda götürülür və ya magvetin su çəkisində müəyyən dəyişiklər olanda götürülür. Bu neyden ibarətdir? Qısa olaraq pumpın ən bacardığınız qədər, əsasən 2 və ya 3 tipdədir. 30 SPM, 40 SPM, bəzi halarda 20 SPM ola bilər. İndi baxır bunun həcminə və nasosun gücünə. Nasosun bu SPM-lərində çox yavaş halda quyu sirkulyasiya olunur və itkiyə baxılır. Çünki bütün sistemin təzyiq itkisi nədən ibarətdir? Yəni, o itkilər bir yana baxdığımız kimi pump pressure-ı özünü göstərəcək. Məsəl üçün, normal halda heç bir kick götürməmişik, qazırıq, hər şey qaydasında shift gəldi təzə, növbəyə gəldi və 30 SPM, 20 SPM verir nasoslarına, baxır ki, nasos təzyiq nədən ibarətdir o ki? Deyək ki, 200 PSI. Sonra 30 SPM qaldırır, 250 PSI. Sonra 40 SPM qaldırır, 300 PSI. Bu bizə niyə lazımdır? Biz quyuda hər hansı bir kik baş versə, biz onu yüksək sürətdən öldürə bilməliyik. Düzdür, biz bunu daha tez ortadan qaldırmağımı istəyərdik, amma biz bunu eləyə bilməliyik. Niyə görə eləyə bilməliyik? Çox sadə. Birinci ona görə ki, bu qaz surfacə çatdığı zaman çoxdan əməliyyat çox qəlizləşir. Və sən çoxu yavaş-yavaş bağlamalısan ki, hidrostatik təzyiqi azaltmayasan. Və siz təsəvvürlə ki, yüksək sürətlə vurmağa başlayırsınız, nasoslarınız daha güclüdür, o zaman bu kontroldan çıxa bilər və siz təzədən hər şeyə başlayacaqsınız. İkinci səbəblərdən biri ola bilər ki, kim magvetin hazırlanması üçün sənə vaxt lazımdır. Sən yüksək sürətlə o sirkulyasiya eləyəndən sonra qutardın, bitdin, kim magveti hazırlamaq lazımdır. Bu, heç bir halda wait-and-wait metodundan heç uyğun gəlmir. Onda çünki başlanmasında kim magveti olmaq lazımdır. Və qısa olaraq, maşın sürürsünüz və döngü qabarda döngə var. Yüksək sürətdən döngəyə girməyəcəksiniz. Bacardığınız qədər kontrol olaraq, həni bacardığınız qədər təzyiq itkiləri minimum olmalıdır ki, sizin kalkulyasiyalarınız səhv olmasın. Çünki bu kalkulyasiyalar %100 deyil, bunların %90 estimated aşağı-yuxarı təminlərdir. Buna görə SCR-ları götürmək. SCR-lar bizə nə vaxt lazım olacaq? Initial circulating pressure tapmaq üçün bildiyimiz SCR-ımızı bilirik, şatildirilik parkında bilirik və SCR-ımız olunur olaraq quyunun orijinal madarı vurmağa başlayacaq. Artıq eksik bir təzibi, hansı ki, kill madarəyətə düşəcək. SCR-ın dəyişməsidir. Kill madarəyətdən orijinal madarəyətin İspat edilir.